Bakıda isə ər arvadını küçədə bıçaqlayıb, daha sonra yaşadığı evə gedərək intihar edib. Hadisənin təfərrüatları araşdırılır. Yanvarın 22-ci saat 20 radələrində paytaxtın Binəqədi rayon sakinləri Pərvanə İsmailovanın xəsarət alması və Atəş Çubarovun isə birgə yaşadıkları evdə ölməsi barədə Binəqədi rayon prokurorluğuna məlumat daxil olub. Prokurorluq əməkdaşları tərəfindən ekspert kriminalistin iştirakı ilə hadisə yerinə və meyitə baxış keçirilib. Digər zəruri hərəkətlər aparılıb. İlkin araşdırma zamanı müəyyən edilib ki, 35 yaşlı Atəş Çubarov aralarında yaranmış mübahisə zamanı kəsici deşici alətlə arvadı 39 yaşlı Pərvanə İsmailovaya Nəsimi rayonu ərazisində yerləşən 20 saylı poliklinikanın qarşısında xəsarət yetirərək qəsdən öldürməyə cəhd edib. Ağır bədən xəsarətləri alan qadın xəstəxanaya çatdırılıb. Əməliyyatdan sonra onun vəziyyəti ağır qiymətləndirilir. Atəş Çubarov həyat yoldaşını bıçaqladıqdan sonra Biləcəri qəsəbəsi Məlik Aslanov küçəsində yerləşən evinə gedib və orada həmin bıçaqla özünə xəsarət yetirərək intihar edib. Faktla bağlı Binəqədi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 29.120.1 qəsdən adam öldürməyə cəhd və 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. Cinayət işi üzrə ibtidai istintaq davam etdirilir.